Salam çox hörmətli izləyicilər. Bəli, gördüyünüz bu model Sony Xperia Z-dir. Zavod tərəfindən bizlərə təqdim olunan qutusunda telefonun özü, adapteri, USB kabel və Sony şirkətinin orijinal qulaqcığı əldə edə bilərik. Telefon 1.5 GHz 4 nüvəli prosesora malikdir. 2 GB RAM, 16 GB daxili yaddaşı var. Bundan başqa Wi-Fi, Bluetooth, NFC və s. ən son versiyalarla quraşdırılıb və əməliyyat sisteminə baxırıq. Android 4.1.2 Jailbreak ilə bizlərə təqdim olunur. Sony Xperia Z 13 megapiksellik kamerası ilə birlikdə həm də işıq sensoruna malikdir. Gəlin birlikdə nümunədə yoxlayaq. Və baxırıq ki, çəkilən şəkili hər nə qədər yaxınlaşdırsaq da öz keyfiyyətini itirmir. Gözəl görüntüsünü saxlayır. Yazını görürük. 5 düyüm ekran genişliyinə sahib olan Sony Xperia Z-də ekran dəqiqliyi 1080'dır və çox üstün görüntü keyfiyyəti təqdim edən Reality Display texnologiyasına malikdir və bir çoxlarının sevimlisi Surface Surfs oyununu Xperia Z telefonunda da oynamaq mümkündür. Qeyd edək ki, son zamanlar çox geniş yayılıb bu oyun və çox da qeyd edim ki, əyləncəli bir oyundur. Sony Xperia Z telefonunun internet imkanları da çox yüksəkdir. Nümunəyə baxaq, Google Chrome proqramı vasitəsilə internetdə daxil olmuşuq və hal-hazırda Integral Plus mağazalar şəbəkəsinin internet mağazasındayıq. Səhifə kompüter notebooklardakı kimi tam həcmdə açılır və istifadə qaydası çox rahatdır. Bir şey də qeyd edim ki, internet, oyun, mahnı, proqram və s. istifadədən sonra RAM-ı mütləq təmizləmək lazımdır. RAM-ı təmizləməklə həm telefonun batareya ömrünü, həm də iş prosesini uzatmaq olar. Nəhayət, Sony Xperia Z telefonunun ən böyük xüsusiyyəti su keçirməməsidir. Bəli, gördüyümüz kimi telefon suyun içindədir. Ekrana baxaq. Telefon su keçirməyən və zərbələrə dayanıqlı olan zirehi 2 saat şüşə təbəqəsi var. Xperia Z-in su keçirməməzliyi telefonun əvəz olunmağının bir növ sübutudur. Sony Xperia Z haqqında bu qədər. Qeyd edim ki, video cümalı sizlər üçün Integral Plus mağazalar şəbəkəsi təqdim etdi. Sağ olun.